bura Məşd ağaya. Əli ağamızın valideynlərinə ziyarət edirik. Bunlar da Məşd ağa uşaqları. Allah razı olsun. Yəni Zəngilan hamısı bir o nə deməkdir? Sevda xanım gözümüz üstə borcumuzdur ki biz o qapını açaq. Allah hər birinə sifar eləsin. Bunlar da qazimiz, veteranımızın anası. Allah can sağlığı versin. Vallahi belə insanları görəndə həqiqətən qürur duyuram ki, doğrudan da sağ olsunlar, var olsunlar ki, ən azı şəhidin adını eşidən kimi çağırışdadılar, gəlirlər. Yəqin ki, istədiyimiz var, biz bura gələ bilərik. Allah sizə can sağlığı versin. Allah'ın izniyle de olduğunu özür dilerim. Biraz da özür dilerim. Ben daha çok güzel.